Salam, sabahınız xeyir olsun, hörmətli müəllimlər. Hər birinizi salamlayıram. Bu gün mən sizlər üçün ədəd məsələlərinin bir növü olan taxtanın parçanın kəsilməsi, hissə kəsim sayının tapılmasına aid qaydalarını izah edəcəm. İlk öncə başlayaq görək bizim bu məsələdə hansı vacib qaydalarımız var. Deməli bir dənə məsəl üçün taxta parçası götürürük. Bu taxta parçasını biz kəsirik. 1 2 Biz bu taxta parçasını 3 dənə yerdən kəsdik. Deməli oldu. Kəsim 3 dənə. İndi görək neçə dənə hissə alındı. Alınan hissələrə baxın. 1 hissə bura, 2 hissə bura, 3 hissə, 4 hissə. Deməli kəsim sayı 3-dürsə, hissə sayı bundan bir vahid çox olur. Bu bizim qaydamızdır. Yəni düsturumuzu yazırıq. Kəsim bərabərdir. Hissə çıxılsın bir. Və yaxud da ki, hissə bərabərdir. Kəsim üstə gəlinsin bir. Bu bizim hissə kəsim sayı məsələlərində əsas düsturumuzdur. Məsələlərin əksəriyyəti bu düstur üzərindən istifadə etməklə həll olunur. İndi diqqətlə digər qaydalarımızdan tanış olaq. Bəzi məsələlər var ki, bu məsələlərin hər zamanı bizdən kəsilən ağacın, odun parçasının, parçanın, lentin fərqi yoxdur. Onun uzunluğu soruşur. Onun uzunluğu tapmaq üçün bizim qaydamız var. İndi o qaydalarını sizi tanış edəcəm. Deməli, bizim bir dənə məsəl üçün parça verib, həmin o parçanı biz deyək ki, 1, 2, 3, 4 yerdən kəsmişik. Kəsim olur 4 dənə. 4 yerdən kəsəndə neçə dənə hissə alınır? 1 hissə bura, 2 hissə bura, 3 hissə bura, 4 hissə bura, 5 dənə hissə bura. Deməli onda olacaq hissə sayı 5 dənə. İndi bizə deyir ki, bu kəsim edilən zaman hər hissənin uzunluğu oldu 3 metr. Hər hissənin uzunluğu oldu 3 metr. Yazaq. Hər hissənin uzunluğu oldu 3 metr. Onda bizim bax bu parçanın ümumi uzunluğu nə qədər olacaq? Məsələ həllərində əksər vaxtı bunu soruşur. Parça parçanın uzunluğunu tapmaq tələb olunur. Parçanın uzunluğunu tapmaq üçün hissə sayı, yəni 5-i vururuq hər hissənin uzunluğuna, yəni 3 metrə. Nə qədər alınır? 15 metr. Deməli 15 metr uzunluğunda bir parçanı biz 4 yerdən kəsdik və hər hissənin uzunluğu oldu 3 metr. Onda parçanın ümumi uzunluğu nə qədər olacaq? 15 metr.
İndi düsturumuzun tersi de var. İndi düsturumuzun tersi ne diyor? Bəzən isə, məsəl üçün, bizə parçanın ümumi uzunluğunu verəcək və bir də bir hissənin uzunluğunu verəcək. Soruşacaq ki, parça neçə hissədən ibarətdir və yaxud da ki, parça neçə yerdən kəsilib. Məsələn, qaydamız budur ki, yazıram. Parçanın uzunluğunu bölürük. Məsələn, birinə hissənin uzunluğuna. Cavabımız alınır. Hissə say. Məsələn, 1, 2, bizim deyək ki, taxtamızı, parçamızı görürsünüz 3 dənə yerdən kəsdik və 4 hissə alındı. Hər hissənin uzunluğu da deyə olsun 5 metr. Onda parçamızın uzunluğu nə qədər olacaq? 4 dənə hissə alınıb. Deməli 3 kəsimdir. Dört hissedi, bir dene hissede beraberdi 5 metre uzunluğu. Parça uzunluğu ne kadar olacak? 20 metre. 4 dene hissedi, her hissenin uzunluğu 5 metre. İndi bak bu yukarıdaki düsturu tətbiq edelim. Şərtimizin doğru olduğunu yoxlamaq için. Parçanın uzunluğunu. Yəni 20 metri bölürük bir dənə hissənin uzunluğuna. Bir dənə hissənin uzunluğu nə qədərdir? 5 metr. Və tapırıq cavabımız 4 hissə. 4 hissə və yaxud da ki bunu kəsim sayı ilə ifadə eləsək olur 3 kəsim. Yəni hissə kəsim məsələlərində bizim düsturlarımız oldu nə? Hissənin sayı veriləndə kəsimin sayının tapılması, kəsim sayı veriləndə hissənin sayının tapılması, sonra taxtanın, parçanın ümumi uzunluğunun tapılması və taxtanın uzunluğuna görə bir dənə hissənin uzunluğunun tapılması və yaxud da ki, taxtanın uzunluğuna görə kəsilən hissələrin sayının tapılması. Bu düsturlarla tanış elədim sizi. İndi keçək növbəti qaydalarımıza. Əslində, çox sadə bir mövzudur. Yəni, bu mövzuda heç bir çətinlik olmamalıdır. Çünki sadə məsələlərdir. Sadəcə hissə və kəsimin sayını düzgün aparmaq lazımdır. Baxın, deyək ki, bizim bu bir top parçamızdır. Bu bir top parçadan açırıq, məsəl üçün. Buradan 1, 2, 3 dənə kəsim edirik. Yox, özür isə hissə kəsməliyik buradan. Məsəl üçün, buradan biz 3 metrli hissələr kəsməliyik. 3 metrli hissələr kəsmək üçün, məsəl üçün, bir dənə yerdən buradan kəsirik, bir dənə yerdən buradan kəsirik və bir dənə yerdən buradan. 3 metr. Deməli, qaydamız odur ki, bir top parçadan neçə sayda hissə kəsmək istəyiriksə, həmin sayda da kəsim edirik. Yəni, 3 dənə hissə, 3 dənə, məsəl üçün, buradan 3 metrli hissə götürdük biz. 3 ədəd, 3 metrli hissə. Kəsib götürürüksə, deməli biz 3 dəfə kəsim etməliyik. Yəni, məsələ həllərində rast çıxacaqsa, məsəl üçün deyir, 3 ədəd 3 metrli hissə.
3 ədəd 3 metrli hissəni almaq üçün bir top parçadan 3 dənə kəsim etmək lazımdır. Bu bizim qaydamızdır. Hissə kəsim məsələlərində vacib qaydalardan biri. Sonra indi hissə kəsim məsələlərinin bir növü tənasüb qurmaqla həll olunur. Bu zaman biz nəyi bilməliyik? Kəsim sayı ilə zaman bir-birindən düzgün tənasibdir. Yəni az vaxtda az hissə kəsmək olur, çox vaxtda çox hissə kəsmək olur. Düzgün tənasib asılıdır. Bir də hissə sayı ilə bu hissələri təşkil edən uzunluq da bir-birindən düzgün tənasibdir. İndi məsələ həllərində bunlara aid mən nümunələri sizə tanış edirəm. Diqqətlə qulaq saxlayın. Məsələ həllərində həmişə yadınızda qalsın, kəsim sayı ilə zaman müddət arasında tənasüb qurulur. Yəni məsələn şərtində bizə hissənin miqdarı verilirsə, biz kəsim sayını tapmalıyıq və sonra zamandan düzgün tənasüb asılıq eləməliyik. Məsələn, bizə bir məsələ verir. Deyir ki, 60 metr uzunluğunda parçanı 60 metr uzunluğunda parçanı deyir ki, 6 metrli hissələrə bölməyə 10 dəqiqə vaxt lazımdır. Bəs bu indi həmin bu parçanı, 60 metrlik parçanı 10 metrlik hissələrə bölməyə nə qədər vaxt lazım olar? Bu da olsun x dəqiqə. İndi fikir verin, məsələn şərtində bizə parçanın ümumi uzunluğu verib və parçanı neçə metrlik hissələrə ayırmaq lazımdır onu da verib. İndi biz nə dedik? Kəsim sayı ilə zaman müddət arasında tənasüb qurmalıyıq. Və bunlar bir-birindən düzgün tənasüb asılıdır. Əvvəlcə baxaq, 60 metrlik parçanı 6 metrlik hissələrə böləndə neçədən hissə alınır? 60-ı bölük ona. Eləyir 10 hissə. Amma biz hissəyini işləmirik. Düzgün tənasibli qurmaq üçün biz kəsim sayını tapmalıyıq. 10 dənə hissəni də almaq üçün 9 kəsim etmək lazımdır. Bu məsələnin birinci səsi. İndi ikinci səsinə baxaq. 60 metrlik 10 metrlik hissələrə bölüksə, 60 ona bölülür. Nə alınır? Neçədən hissə? 6 hissə. 6 hissədə 5 kəsim deməkdir. İndi kəsim sayılarını tapdıq. Zaman müddətlərini də verib. İndi tənasübümüzü quraq. Deməli, yazırıq tənasübümüzü. Doqquz kəsimə 10 dəqiqə. Doqquz kəsimə 10 dəqiqə. Beş kəsimə olsun x dəqiqə. İndi buradan x-i tapaq. Bunlar bir-birindən düzgün tənasib asılı olanda onda çarpaz vurma aparırıq. Bu buna vurulur, bu da buna vurulur. X bərabərdir. X-in tuşundə hansı ədədirsə onu yazırıq məxrəcə. 9, yuxarıda olur 10, vurulsun 5. Gəlin bu 9 kəsimə bunu 18 dəqiqə eləyək ki, məsələmizin həllində hesablamaq rahat olsun, kəsimdən alınmasın. 9 kəsimə 18 dəqiqə. 18-i vurulsun. Vuraq 5, bölünsün 9. 18-i 5-ə vururuq, eləyir 90. 90-da 9-a bölük, eləyir 10. Burada da düzəldək, 18 dəqiqə olsun ki, məsələn şərtində rahat həll edə bilək. Deməli, 60 metr uzunluğunda parçanı 6 metrli hissələrə bölmək üçün biz 10 dəqiqə, 18 dəqiqə vaxt sərf elədiksə, 60 metr uzunluğunda parçanı 10 metrli hissələrə bölməyə tapdıq ki, 10 dəqiqə vaxt lazım olur.
Gecə indi növbəti sualım. İndi bizə başqa bir sual verir. Deyir ki, məsələn, 72 metr uzunluğunda parçadır, məsəl üçün. Bu dəfə deyir ki, bu parçanı 5 yerə bölməyə. 5 yerə bölməyə 20 dəqiqə vaxt lazımdır. Deyir ki, 72 metr parçanı 5 yerə bölməyə 20 dəqiqə vaxt lazımdır. İndi isə sual verir bizə. Bu parçanı, yəni 72 metr parçanı 9 yerə bölməyə nə qədər vaxt lazım olar? X dəqiqə. İndi cümlənin quruluşuna fikir verin. Bayaqlar deyirdi ki, məsəl üçün 60 metrlik parçanı 5 metrlik hissələrə bölməyə, 10 metrlik hissələrə bölməyə. Amma bu dəfə deyir ki, 72 metr parçanı 5 yerə bölməyə, 9 yerə bölməyə. 5 yerə bölmək o deməkdir ki, məsələnin şərtində bu zaman 72 metrin heç bir əhəmiyyəti yoxdur. Çünki məsələnin şərtində demir ki, 72 metrlik parçanı 5 metrlik hissələrə bölün. Sadəcə deyir ki, 72 metrlik parçanı 5 yerə bölün. Bu zaman məsələnin şərtində parçanın uzunluğunun heç bir əhəmiyyəti olmur. Biz 5 yerə bölünürsə 5 hissəyə bölünmək deməkdir. 5 hissədə 4 kəsim deməkdir. Yazırıq tənasübümüz üçün 4 kəsim.20 dəqiqə. 9 yerə bölmək deyirsə, 9 yerə deyirsə 8 dənə kəsim olur. 8 kəsimə isə x dəqiqə. İndi buradan x-i tapaq. X bərabərdir. Çarpaz vururuq. X-in düşündə 4-dür. Yazdıq məqədə 4. Yuxarıda oldu 20 vurulsun 8. Cavabı 20 8-ə vurduq. 160. 160 da 4-ə böldük. Elədi 40. Deməli 72 metr uzunluğunda parçanı 5 yerə bölməyə 20 dəqiqə vaxt sərf olunur. 72 metr parçanı, yəni həmin parçanı 9 yerə bölməyə bizə 40 dəqiqə vaxt sərf olunur. İndi bəzən məsələ həllərində rast gələcəksiniz. Burada məsəl üçün əvvəlində deyir ki, 72 metrlik parçanı 5 yerə bölməyə 20 dəqiqə vaxt sərf olunursa, məsələn sual verir ki, deyir 80 metr uzunluğunda parçanı 9 yerə bölməyə nə qədər vaxt sərf olunur? Əgər 9 yerə bölmək, 9 hissəyə bölməkdən söhbət gedirsə, onda parçanın uzunluğu burada istənilən kimi dəyişmək olar. Yəni heç bir əhəmiyyəti yoxdur. Çünki burada parçanı konkret neçə metrlik, neçə santimetrlik hissələrə bölməkdən söhbət getmir. Sadəcə parçanı deyir ki, 5 yerə bölün, 10 yerə bölün. Parçanın onda uzunluğunun heç bir əhəmiyyəti qalmır. Yəni məsələnin şərtində siz çaşdırmasın. Cümlənin əvvəlində məsəl üçün 72 metrlik parçadan söhbət gedər. Cümlənin ikinci hissəsində, soruşulan sual hissəsində deyər ki, 80 metrlik parça, 90 metrlik parça. Onda çaşdırmasın sizi. Yəni fikirləşməyin ki, burada niyə bu uzunluqda parça verdi? Cümlənin ikinci hissəsində, soruşulan hissədə isə niyə başqa uzunluq verdi? Çünki uzunluğun burada heç bir əhəmiyyəti qalmır. Yalnız məsələnin şərtində bir də deyirəm, desək ki, məsəl üçün 3 metrlik hissəyə bölün, 5 metrlik hissəyə bölün və yaxud da 10 desimetrlik, 8 desimetrlik hissəyə bölün, 20 santimetrlik hissəyə bölün, hə, o zaman əhəmiyyət qalır. O zaman mütləq şəkildə həmin o parçanı bölürsüz, həmin o soruşulan neçə metrlik hissəyə və hissə sayını tapırsınız. Ondan sonra kəsim sayılarıyla zaman müddəti arasında tənasüb qurursunuz və tapırsınız soruşulan məlumatı. Və keçək növbəti bizim bir qaydamız qaldı. O qayda nədir mən sizə tanış eləyim. Bəzi məsələlərdə isə bizdən başqa məlumatlar soruşa bilər. O zaman bir dənə mən nümunə yazım. Həmin nümunəyə diqqətlə baxaq. Məsələn, bizə sual verir, deyir 60 metrlik parça verib.
60 metrelik parçanı deyir ki 2 bölək 3 nisbətində böldülər. Bir də deyirəm 60 metr uzunluğunda parçanı 2 bölək 3 nisbətində böldülər. Sonra deyir ki böyük hissəni böyük hissəni 3 metrlik kiçik hissəni isə 4 metrlik hissəyə böldülər. Cəmi nə qədər kəsim aparıldı? Sualı bir də deyirəm. 60 metr uzunluğunda parçanı 2 bölə 3 nisbətində böldülər. Sonra böyük hissəni 3 metrlik, kiçik hissəni isə 4 metrlik hissələrə ayırdılar. Cəmi neçə dənə kəsim aparıldı? Əvvəlcə, baxın bu 60 metr bizim parçamız olsun. Bunu 2 bölə 3 nisbətindən bölüblər. Bunu bir yerdən kəsirlər və 2 dənə hissə alınır. Bu hissənin biri olacaq onda 2 bölə 3 nisbətdirsə, o zaman birini 2x götürürsünüz, birini 3x götürürsünüz. Parçamızın da uzunluğu 60 metrdir. Onda bu hissələrin hər birinin uzunluğunu tapa bilərik. Necə tapırıq? Bu hissələrin uzunluğlarını toplayırıq. 2x üstə gəlinsin. 3x bərabərdir 60-a. Burada nə alınır? 5x bərabərdir 60-a. X-ı da tapsaz eləyəcək 12. X bərabər 12. X bərabər 12-dirsə, onda bizim bu hissələrin bir nə qədər oldu? 12-ni vurduq 2-yə. Oldu 24 metr. Digər isə 3x idi. Bu da oldu 36 metr. Biz 60 metrlik parçanı parçaladıq. 24 metrlik və 36 metrlik hissələrə. İndi isə diqqətlə məsələmizi ikinci səsinə qulaq asaq. Bizə deyirdi ki, böyük hissəni 3 metrlik hissəyə bölün. Böyük hissəmiz nə qədərdir? Böyük hissəmiz 36 metr. 36 metrlik bölülüyü 3 metrlik hissələrə. 36-nı 3-ə bölür. Neçə edir? 12 dənə hissə. Bu belə. İndi kiçik hissəni isə 4 metrli hissəyə bölün deyir. Məsələn, şərtində. Ona görə 24 metrdə bölürsünüz 4 metrə. Bu deyir 6 hissə. 12 hissə, 6 hissə. Amma bizə kəsim sayılarını soruşur yekundə. İndi kəsim sayılarını tapaq. Burada əvvəlcə biz 60 metrli parçanı 2 bölə 3 nisbətində böləndə neçə dənə kəsim apardıq burada? Bak, görürsünüz, bir dəfə kəsim edilmişdi. Yazdıq 1. Üstə gəlinsin. Sonra böyük hissəni 3 metrli hissələrə ayırdıq. Neçə dənə kəsim alındı? 12 hissədir, 12 hissədə 11 kəsim deməkdir. Üstə gələk. Və digər parçanı, qalan hissəni 24 metri, yəni kiçik hissəni isə 4 metrlik hissələrə böldü, 6 dənə hissə alındı. 6 hissədə 5 kəsim deməkdir. Üstə gəlinizin 5. Cəmi neçə dənə kəsim oldu? Birinin üstünə 11 gəldi, elədi 12. 12-nin üstünə 5 gəldi, elədi 17. Cavabımız elədi 17. Deməli, 60 metrlik parçanı biz əvvəlcə 2 bölə 3 nisbətində böldük. Sonra böyük hissəni 3 metrlik, kiçik hissəni 4 metrlik hissələrə bölsək, cəmi 17 dənə kəsim etmiş olarıq. Bu qədər, hörmətli müəllimlər. Ümid edirəm ki, bu məsələlərin həllindən sonra rahat şəkildə bu dərsdə başa düşdünüz. Müxtəlif qaydalarla mən sizə tanış elədim. Bu mövzuya aid inşallah növbəti video dərslərdə testlərin, sualların izahı ilə tanış edəcəm sizi. İzlədiyinizə görə təşəkkür edirəm. Çox sağ olun. Sonda kanala abunə olub mənə dəstək ola bilərsiniz. Sağ olun, salamat qalın. Növbəti video dərslərdə görüşənə qədər.